Füzuli rayonunda 65 yaşdan yuxarı şəxslərlə yanaşı 50 yaşını keçən sakinlərin də vaksinasiyasına başlanılıb. Rayon mərkəzi xəstəxanasında yaradılan peyvənd məntəqəsinə gələn sakinlər əvvəlcə müayinə edilərək sağlamlıqları yoxlanılır və heç bir tibbi əks göstəriş olmadıqdan sonra onlara vaksin vurulur. Füzuli rayon mərkəzi xəstəxanasında, Füzuli rayon səhiyyəsində aktiv immunizasiya işləri COVID-19 pandemiyasına qarşı aparılmağa başlamışdır. Yanvar ayının 21-dən etibarən ilkin etapda tibbiçilərinin immunizasiyası başa çatdırıldı. 65 yaşdan yuxarılar üçün də immunizasiya başlanmışdır, hal-hazırda davam edir. Dünəndən etibarən isə 50 yaşdan yuxarı əhalinin aktiv immunizasiya prosesinə cəlb etmişik. Əhali immunizasiyadan razıdır, demək olar ki, aktivlik var. Peyvənd olunan rayon sakinləri özlərini yaxşı hiss etdiklərini və vaksinin heç bir mənfi təsiri olmadığını söylədilər. Gəldik, peyvənd olduq, çox yaxşı effekt verdi, özümüzdə çox yaxşı hiss edirəm. Bugün gəldim burada, peyvənd oldum, arz edirəm, hamı gəlsin, peyvənd olunsun. Bizim kimi yaşlılara qayğı göstərib, peyvənd elətdirirlər, çox sağ olsunlar, minnətdarıq biz onlara. İndi hal-hazırda iğne peyvənd olunmuşam, vəziyyətim daha yaxşıdır. Hamıdan xahiş edirəm ki, gəlsin peyvənd olunsun. Qeyd edək ki, ölkəmizdə yanvarın 18-dən başlanılan COVID-19-a qarşı vaksinasiya prosesində Çinin Sinovac şirkətinin istehsal etdiyi CoronaVac vaksinindən istifadə olunur.